Mən salam arz edirəm. Mən bu dəstə çalışıram ki, izahat edeyim necə biz PDF-i faylın ya doc, ki xülasədir dokument faylın ki burada da yaradırıq, linki verə bilirik. Misal üçün bu bir test, məsələn burada baxın, bu bir dokument idi. Bu faylı məsələn istəyirik linki verək. Sitemizde. Bunu istemiyoruz, bir başa götürüp koyaq siteye. Bu işi görmek için gideceğim siteye. Burada ben yazıram username Hasan. Daxil oluram. Burada canlı yazıram username menüde. Submit an article, bunu vururam. Buna bir başlık yazıram. Misal üçün test. Hala başlık özüm istedim. Sonra burada izahat veririm ki bir xat ya nakkadan ki maslahatdır. Yazıram. Sonra mesela işaret edirəm ki bunu etraflı okumak için buranı yüklərim. Buranı, məsələn, buranı, buranı, yüklər. İstəyirəm buna linki verəm, ya cümlənin eyninə linki verəm, o dokumenti. Üstünə bu cür əlamət qoyuram. Üstünə əlamət qoyuram. Burada baxsanız bir zəncir əlaməti var. Zəncirə də tutsanız, ingilisi yazıb insert edit link. Bu zəncir əlamətini vururuq. Bəli, bu üstə baxsanız bir dənə kağız üstündə bir yaşıl bezafə əlaməti var, birinci sağ tərəfdə üstə. Bunun üstünə klik vururuq. Bu açılır burada. Burada əvvələn bir map düzəltməliyik. Şəkilə necə map düzəltdik? Dokumentlərə. Bu mapın adını qoya bilirik. Öz adımızı yaza bilirik. Həsən dokument məsələn. Ya Hasan PDF. Onu yazandan sonra ki bilək ki şəkildən ayrı ola bu. Dokumenti gətirək buranın içinə. Fərz edeyim bucu bir map düzəltdik. Bunun adı Hasan dokumentidir. Bunun üstünə klik edirik. Bu açılır. Sonra burada upload-u vururuq. Bəli, browse. Gedirik 10.000-ə dokumentə. Bu üstün testin üstün vururuq, oknanı vururuq. Gəldi düşdü bura, burada upload. Upload-u vururuq. Bəli, burada baxsa testi gəldi düşdü bura. Testin üstünə bir dənə tikka vururuq. Ki bu cür əlamət ola, insert-ı vururuq bas aşağıda. Gəldi burada burada düşməyib bu cəzəvi. Bu düşmədi, yenidən gedim. Onu ki yatmışdıq test. Test bilmirəm hansıdır və hər hal buydu. Bu birisine baxım. İki dənə test və eləmi geçmişdə bir dənə yatmışam. Və hər hal fərq eləməz. Insert. Bəli, burada linki görürsünüz. Test.doc üstə düşüb Earl. Sonra gene də burada insert-ı vurursuz. Burada qutuldu. Yəni indi bu dokument link verilib bura. Sonra bunlara dolduracaqsınız. Kateqoridir. Ana səhifədə bəlinin üstünə qoyacağıq. Public hansı dil? Dilin təyin edəcəyik. Sonra təbiidir saxlanı vuracağıq. Bu gedib düşəcək sitəmizə. PDF də bu cürdür. Bəs əvvəl o PDF mozu nədir? Onun barəsində bir izahat verəcəyik. Hara istəyirik onun linki verək. Bu zəncirin üstünə əlamət vuracağıq. Göstərdiyim təkin gedəcəyik qabağa. Bu da çox sadə bir iş idi. Fəqət yenə də təkid edirəm. Orada gedib yendirəndə bir tane map düzeldin, o sarı map. Adını koyun, mesela doc
adın Hasan Dok, Hasan Pedev, öz adım. Yani o Hasan adlı fərdi ki sayabilir bilər ki, bunun dokumentları yendirib bu mahvin içində. Sağ olasınız, təşəkkür edirəm.